Salam, bugün sizə 19 aprel buraxılış imtahanında olan sualları izah edəcəm. 7-ci sualdan başlayaq. Burada night sözü var. Əgər nightdan əvvəl sifət gəlməyibsə ki, burada da gəlməyibdir, mütləq ət istifadə etmək lazımdır. Yəni A, B və C variantları yanlışdır. İkinci tərəfə baxıram. 3 or 4 hours, 3 və ya 4 saat ərzində demək lazımdır və for-un ərzində mənası var. Doğru variant olacaqdır D variantı. 8-ci sualda sifətin düzgün dərəcəsini seçmək lazımdır. Burada cümlədə dən istifadə edilibdir. Bu da sifətin müqayisə dərəcəsidir. Sifətin müqayisə dərəcəsində ya mor olmalıdır, ya da er olmalıdır. Qeyd edim ki, mor və er hər ikisi eyni sözə artırıla bilməz. A variantı yanlışdır. Əgər maçdan sonra mor olsaydı doğru olardı. B variantı doğru variantdır. C variantı adi dərəcədir. D variantı very adi dərəcədir və E variantı to adi dərəcədir. 9-cu sualda deməli passive voice, yəni məchul növü ilə bağlı sualdır. Məchul növdə bizə verilən cümlənin tamamlığı gəlib cümlənin mübtədası olmalıdır. Cümlənin tamamlığını tapmaq üçün xəbərdən sonraki sözə baxmaq lazımdır. This dish olacaqdır cümlənin mübtədası. Daha sonra cümlənin zamanına baxırıq. Has created indiki bitmiş zaman formasıdır. Əgər indiki bitmiş zamandadırsa, has been və yaxud da ki have been yazmaq lazımdır. This dish təhdə olduğuna görə has been istifadə etmək lazımdır. A variantında 2 dənə yanlış var. Birincisi was keçmiş sadə zamanın məchul növüdür. İkincisi isə was ilə bin istifadə etmək olmaz. B variantı was created keçmiş sadənin məchuludur. C variantı doğrudur. D variantı had been yazmaq olmaz. Ümumiyyətlə have-has'i had ilə əvəz etmək olmaz. E variantı isə is created indiki sadə zamanın məchul növüdür. 10-cu sual deməli zaman uzlaşması ilə bağlıdır. While-dan əvvəl became gəlibdir, yəni keçmiş sadə zaman forması. Demək ki, ikinci tərəfi də keçmiş sadə yazmaq lazımdır. Ümumiyyətlə ingilis dilində belədir ki, indiki zamanlarla indiki zamanlar, keçmiş zamanlarla isə keçmiş zamanlar uzlaşmalıdır. A variantı are playing indiki davam edici zaman formasıdır, olmaz. B variantı play indiki sadə zamandır. C variantı will play gələcək sadədir. D variantı doğrudur və E variantı isə indiki bitmiş zaman formasıdır. 11-ci sual tərcümə ilə bağlıdır. Nick is always ready to help. Nick həmişə kömək etmək üçün hazırdır. He is, o necə adamdır? Əgər burada he isn't olsaydı, tamam fərqli variant seçərdik. Deməli, o necə insandır? Əlbəttə ki, müsbət olanları seçmək lazımdır. O generous, yəni alicənab, səxavətli ola bilər və kind, mehriban ola bilər. 1-4 doğru variant A. 12-ci sualda flowers cəmdədir. Buna görə də FU yazmaq olar. Çünki FU-dan sonra sayıla bilən cəm isim gəlir və sam yazmaq olar. Çünki samdan da sonra sayıla bilən cəm, sayıla bilməyən tək isim işlənir. 2 olmaz, çünki maçdan sonra yalnızca sayıla bilməyən tək isim işlənir və 4 də olmaz, çünki elotdan sonra ümumiyyətlə isim istifadə edilməz. Doğru variant olur A variantı. 13-cü sual definitionlarla bağlıdır. To show göstərmək, to scout danlamaq, to share paylaşmaq, to let someone see something, kimisə nəyisə görməyinə icazə vermək, bu göstərmək olacaq. Biri olur A variantı, demək ki A, B və D variantları yanlışdır. To divide something between two or more people, 2 və daha artıq insan arasında nəyisə bölmək, bu share paylaşmaq olacaq. Yəni 3 olacaqdır B variantı, doğru variant E. To speak angrily to somebody because they have done something wrong, kimləsə qəzəblə danışmaq, çünki onlar nəyisə səhv ediblər, bu da scold danlamaq. 14-cü sualda deyir ki, choose the line of nouns. İsimlər sırasını seçin. Burada tək isim, cəm isim, sayılan, sayılmayan isim demir. Sadəcə olaraq nitq hissəsi kimi ismi istəyir. Bu zaman digər nitq hissələrini çıxsaq doğru variantı taparıq. A variantı easy, asan, necə sifətdir olmaz. B variantı dangerous, təhlükəli, necə sifətdir olmaz. C variantı silent, sakit, necə sifətdir olmaz. D variantı culture, mədəniyyət, D variantı doğrudur. Deməli, picture, şəkil nə isimdir, culture, mədəniyyət nə isimdir. D variantı doğrudur. E variantında isə comfortable, rahat sözü sifətdir. 15-ci sual modal feillərlə bağlıdır. Burada to işlənibdir. Demək ki, B, C və D variantları yanlışdır. Çünki must, could və shoulddan sonra to istifadə edilməz. Yo ilə has istifadə edilməz. Ona görə də doğru variant E variantı. 16-cı sual make up a sentence cümlə qurmaqla bağlıdır. Mənim sizə tövsiyəm bu tipli testləri yazarkən yazı formasında testin yanında
cümləni qurmağınızdır. Cümlə mübtəda ilə başlamalıdır. Yəni ya the students ilə başlayacaq, ya da ki new articles ilə başlayacaq. Mən gəlib cümlənin xəbərini tapıram. Are translated tərcümə edildi. Məhcul növü olduğuna görə şagirdlər tərcümə edilə bilməz. Əlbəttə ki, yəni məqalələr tərcümə edilir. Demək ki, 5 ilə başlamaq lazımdır. A variantı, C variantı, D variantı yanlışdır. New articles are translated by the students at the lesson twice a week. Doğru variantı olacaqdır B variantı. Əgər bir cümlədə həm zaman zərfliyi varsa, həm də ki yer zərfliyi varsa, birinci yer zərfliyi gəlir, daha sonra isə zaman zərfliyi işlənir. 17-ci sual çox asandır məncə. Burada to işlənibdir, yəni söz önüdür. Əgər cümlənin sonu söz önü ilə bitirsə, cavab ya what olmalıdır, ya da ki who olmalıdır. What variantlarda yoxdur, demək ki doğru variant olacaqdır E variantı. Who did you tell your secret to? Sən kimə sirrini dedin? 18-ci sual artiklla bağlıdır. Burada sifətin üstünlük dərəcəsidir və üstünlük dərəcəsinin qarşısında mütləq D artiklı yazmaq lazımdır. Demək ki, A, D və C variantları yanlışdır. B və E variantı qalır. Word dünya deməkdir, varlığı təkdir. Varlığı tək olanların qarşısında D artiklı istifadə etmək lazımdır. Doğru variant B. 19-cu sual complete the sentence-dir. Demək olar ki, bütün buraxılış imtahanlarında istifadə olunan test tipidir. Bu tipli testləri yazarkən bəzi məqamlara diqqət etmək lazımdır. Birincisi, cümlə nöqtə ilə bitir, yəni cümlə sual cümləsi deyil. Buna görə də mübtədadan əvvələ köməkçilər keçə bilməz. Yəni, variantlardan hansındasa have, has, do, does, did və s. köməkçi feillər əvvələ keçibsə, demək ki, həmin variant yanlışdır. İkincisi, when və what time olanda indiki bitmiş zaman yazmırıq. Üçüncüsü isə bəzi feillərdən sonra that istifadə edilməz. Məsələn, want to know-dan sonra that istifadə edilməz. Wonder olsa ondan da sonra that istifadə edilməz. Yəni, A variantı yanlışdır. B variantı yanlışdır, çünki cümlədə when işlənibdir və has begun, yəni indiki bitmiş zaman forması yazılıblar, yanlışdır. C variantı yanlışdır, çünki the meeting cümlənin mübtədasıdır, has əvvələ keçə bilməz. D variantı yanlışdır, yenə eyni qaydada the meeting cümlənin mübtədasıdır, will əvvələ keçə bilməz. Doğru variant olur E variantı. 20-ci sualı həll etməyə mən else olan hissədən başlayacağam. Bildiyimiz kimi else mürəkkəb əvəzliklərdən sonra gəlir. Yəni B və E variantları yanlışdır. Qalır A, C və D variantları. Cümlədə notu görürəm. Demək ki, bir cümlədə iki inkarlıq olmaz. Yəni A variantı yanlışdır və inkar cümlədə san və onun törəmələri də işlənməz. D variantı da yanlışdır. Doğru variant olacaqdır C variantı. 21-ci sualda, deməli, 21-ci sual əslində tərcümə ilə tapmaq lazımdır. Sadəcə olaraq A və D variantlarını başdan çıxıram. Səbəb də budur ki, bu ikisinin mənası eynidir. İkisi də cavab ola bilməyəcəyinə görə demək ki, hər ikisi yanlışdır. Daha sonra tərcümə edirəm. Julia was happy. Julia xoşbəxt idi. Niyə? Çünki, yəni because she had passed her final exam successfully. Çünki o son imtahanından uğurla keçmişdi. 22-ci suala baxıram. Burada mürəkkəb tamamlıqla bağlı olan testdir. Let istifadə olunubdur. Letdən sonra, eləcə də make-dən sonra to-suz ayengisiz feil gəlməlidir. Mən nə edirəm? To olan variantdan to-yu silirəm, qalan feili götürürəm. Doğru variant take. D variantı. Yaxşı, indi readingə başlayaq. Niihau is the seventh largest island in Hawaii with fewer than 200 people. Niihau 200-dən az, deməli, insan ilə Havaydakı ən böyük 7-ci adadır. 7-ci ən böyük adadır. In 1864, the Robinson family from Scotland bought this island. 1864-cü ildə Şotlandiyadan Robinson ailəsi bu adanı aldı. They allowed indigenous population to stay on the island and use their native language Hawaiian. Onlar yerli əhalinin adada qalmağına və özlərinin doğma dili Hawaiian istifadə etməyinə icazə verdilər. Being the owners of Niihau, the Robinsons established new rules there. Niihau'nun sahibkarları olaraq Robinsonlar orada yeni qayda qanunların əsasını qoydular. According to the rules, they forbid tourists to visit the island. Qaydalara əsasən onlar turistlərin adanı ziyarət etməsini qadağan etdilər. Their main purpose was to protect the culture and traditions of the local people of the island. Onların əsas məqsədi adanın yerli insanlarının mədəniyyətini və adət-ənənələrini qorumaq idi. That's why people began to call it Forbidden Island. Buna görə də insanlar onu qadağan edilmiş ada adlandırmağa başladılar.
Since 1987, the Robinsons have changed the rules. 1987-ci ildən bəri Robinsonlar qaydaları dəyişmişdilər. The access of tourists to the island has become possible only by special invitation. Turistlərin adaya girişi yalnızca xüsusi dəvət ilə mümkün olmuşdur. Half-day helicopter tours and hunting trips have been available for visitors. Yarım günlük helikopter turları və ovçuluq səfərləri ziyarətçilər üçün əlçatan olmuşdur. Today, the indigenous people of Nihao mainly go fishing and hunting to get their food. Bugün Nihao'nun yerli insanları öz qidalarını əldə etmək üçün əsasən ovçuluğa və balıqçılığa gedirlər, balıq tutmağa gedirlər. Nihao isn't rich in plants and flowers as it receives very little rain. Nihao bitkilər və güllər ilə zəngin deyil, çünki o çox az yağış qəbul edir. The shores of the island are home to about 80 monk seals which are endangered. Adanın sahilləri təhlükədə olan 80 rahib suitisi, təxminən 80 dənə rahib suitisinin vətənidir. Sometimes these seals come close to the island, so visitors may have an opportunity to see them. Hərdən bir bu suitləri adaya yaxın gəlirlər. Beləliklə ziyarətçilərin onları görmək şansı olur. Ola bilir. Yəni 23-cü sualdan gəlin başlayaq. Complete the sentence according to the passage. Mətnə görə cümləni tamamlayın. The Robinsons, Robinson ailəsinə aid olan düzgün variantı seçmək lazımdır. A variantı change the language of Nihao. Nihao'nun dilini dəyişdilər. Xeyr, dilini dəyişməmişdilər. O dili qoruyub saxlamağı üçün icazə vermişdilər yerli əhaliyə. B variantı came from indigenous Hawaiian roots. Yerli Havai köklərindən gəlir. Xeyr, onlar tamamilə fərqli bir millət idi. Onlar Şotlandiyalı idi. C variantı made the native people leave the island. Yerli insanları adanı tərk etməyə məcbur etmişlər. Xeyr, qalmağa icazə vermişdilər. D variantı doğru variantı. Created their own rules on the island. Adada özlərinin qayda-qanunlarını yaratdılar. Bu doğrudur. Və E variantı sold Nihao to the Hawaiian population. Havai əhalisinə Nihao'nu satdı. Xeyr, belə bir məlumat da yoxdur. 24-cü sualda the passage is mainly about mətn əsasən haqqındadır. Deməli, bu tipli testləri yazarkən birbaşa variantlara baxmayın. Özünüzdən bir cavab yazın kənara. Mətn nə haqqındaydı? Havayda olan bir ada haqqındaydı. Olacaqdı doğru cavabımız B variantı. One of the largest islands in Hawaii. Havaidəki ən geniş adalardan biri. 25-də true, yəni düz olanı seçəcəyik. A variantından başlayaq. Fishing and hunting are the main ways of getting food for the native people. Deməli, balıq tutmaq və ovçuluq yerli insanlar üçün qida əldə etməyin əsas yolları idi. Bəli, bu doğrudur. A variantı doğrudur. B variantı there are hundreds of Hawaiian monk seals living on the island. Adada yaşayan, deməli, yüzlərlə Havai rahib suitiləri var. Xeyr, bu yanlışdır. Yüzlərlə deyildi. 80 ədədi idi. C variantı Nihao is home to colorful plants and flowers due to its high rainfall. Deməli, Nihao özünün yüksək yağıntısına görə rəngli bitkilər və çiçəklərin vətənidir. Xeyr, burada deyirdi ki, yağış demək olar ki, çox az olur. D variantı The Robinson family changed the traditions of the native people of Hawaii. Robinson ailəsi Hawaii'nin yerli insanlarının adət-ənənələrini dəyişdilər. Bu tamamilə yanlışdır. Əksinə icazə vermişdilər, mühafizə etmişdilər. E variantı tourists can visit the Forbidden Island anytime they wish. Turistlər qadağan edilmiş adanı arzu etdikləri istənilən vaxt ziyarət edə bilərlər. Bu yanlışdır. Sadəcə xüsusi bir dəvət varsa ziyarət edə bilərdilər. 26-cı sualda why was Nihao called the Forbidden Island? Deməli, niyə Nihao qadağan edilmiş ada adlanır? Çünki ora turistlərin girişinə icazə verilmirdi. Turistlər sözünün sinonimini tapa bilərsiniz və ya variantda sadəcə turistlər sözü ola bilər. Burada doğru variant olacaqdır D variantı. Foreigners were not allowed to visit the island. Xaricilərin adanı ziyarət etməyə icazə verilmirdi.
27-ci sualda paragraf 1-dən seçmək lazımdır. Definitiona uyğun gələn sözü. To keep somebody or something safe, kimisə və ya nə isə güvənli saxlamaq. Bu ya protect olacaqdı, ya da ki preserve olacaqdı. Burada da protect işlənibdi. Ona görə doğru cavab olacaqdı protect. 28-də nowadays sözünün sinonimini paragraf 3-dən istəyir. Nowadays indiki günlərdə, bu günlərdə deməkdir. Bu da today olacaqdı, bugün sözü. 29-cu sualda ən az 2 sözü dəyişməklə cümləni tamamlamaq lazımdır. Sometimes the seals come close to the island. So, deyir ki, hərdən bir su itləri adaya yaxın gəlir. Beləliklə, deməli, so the visitors may have an opportunity to see them. Beləliklə, ziyarətçilərin onları görmək şansı ola bilər. Bəzi şagirdlər visitor sözünü foreigners'la, bəziləri isə touristlə dəyişibdir. Visitor sözünün sinonimləri arasında bunların hər ikisi var. Sadəcə mən bunu düzgün hesab etmirəm. Çünki burada ziyarətçilər deyəndə sırf xariciləri nəzərdə tutmur. Yəni turist xaricidir, foreigner xaricidir, amma visitor xarici olmaq məcburiyyətində deyil. Buna görə də mən bunu dəyişməzdim. Buradan sadəcə olaraq opportunity sözünü sinonimi ilə əvəz edərdim. Chance sözü ilə dəyişmək olardı. Və to see-ni isə to look at them ilə dəyişmək olardı.